Allah'ın salamı olsun aziz izleyicilerime. Bugün avgust ayının 5'i, saat seher saat 6.30'dur, yani 7'nin yarısıdır. Biz yavaş yavaş ekinle meşgul oluruz. Bugün size göstermek istiyorum ki dəqiq niyə deyirəm, avqust ayının 5-idir. Biz bugün istəyirik vəzəri əkək. Avqust ayının 5-i ona görə deyirəm ki, vəzəri Abşeron zonasında, nəzərdə tuturam, başqa zonaları deyə bilmərəm. Abşeron zonasında vəzəri avqustun 5-indən 10-una qədər əkə bildin, əksin əkə bilmədin, 10-undan sonra əkirsənsə, xəstəliyə düçar olacaq, yarpaqları ağıracaq və o əmtəlik xüsusiyyətindən düşəcəkdir. Ona görə də bu gün ayın 5-idir, avqust ayının 5-idir, ayın 10-una qədər biz vəzəri əkə bilərik, 10-undan sonra əkə bilmərik ta oktyabrın 10-una qədər. Oktyabrın 10-undan sonra təzədən əkə bilərik. İndi sizə göstərdiyim bu lək əkinə tam hazırdır. Bu şumlanıb, hamarlanıb, hər şey tam hazırdır. İndi bunu biz əvvəlcə gübrə səpəcəyik. Nitroamofoska dediyim gübrəni səpəcəyik. Məndən soruşurlar, deyirlər nitroamofoskanı azot gübrəsi, yəni ki amonium nitrat əvəz eləyə bilərmi? Əvəz eləyə bilər, ancaq bir şərt var ki, biz isti həddindən artıq olduğu üçün biz bu ləkləri tez-tez suvarmalıyıq. Tez-tez suvarmalıyıq və nitroamofoska biraz geç həll olunduğu üçün o davamlıdır burada. Həm də yerə yerin dərinliklərinə su verərkən az hopur, amma amonium nitrat su verdikcə tez həll olunur. Ona görə də biz nitroamofoska səpirik bura. İndi mənim sizə göstərdiyim əsas məqsədim budur ki, biz vəzəri toxumunu necə səpirik? Vəzəri toxumu məlumdur ki, çox xırdadır, həm də az əkilməlidir. Bu lək haradasa 3 kvadratdır. 3 kvadrat, 3 metr eynidir. 1 metrin 3 kvadratdan biraz çoxdur. İndi, amma buna baxmayaraq, biz buna bu Fanta butulkasının ağzıdır. Fanta butulkasıdır bu. İndi nə üçün bunu göstərirəm mən sizə? Bu çox vacibdir. Biz belə bir qab götürürük, hər hansı bir qab götürürük və ona adi kül olsun, qum olsun, nə olur olsun ki, quru olsun, bu səpəndə bir-birinə yapışmasın. Qum götürürük bu qədər. Ondan sonra bu ölçü vaidi budur. 3 kvadratdan biraz çox olan ləkə bu Fanta butulkanın görürsünüz qapağıdır bu. Bu bir qapaq və biraz da bu qədər. 3 kvadrat yarıma deməli bu qədər toxum biz səpməliyik. Amma onu əgər mən əlimlə səpsəm, bu quma vurmasam, deməli, mən onu çatdıra bilmərəm, onu düzgün səpə bilmərəm. Bir yerdə qalın düşəcək, bir yerdə bu vəzəri həddindən artıq seyrək əkilməlidir, həm də ki, vəzəridir, bir də soğan. Bunlar su sevər bitkilərdir, bunlara çoxlu su verilməlidir ki, bunlar, yenə də deyirəm, bugün avqustun 5-idir, ayın 10-una qədər, avqustun 10-una qədər əkə bilərik. Ondan sonra
Əkməsə yaxşıdır, çünki əkəndən sonra xəstəliklər olur. Özü də mən keçən soğan əkimi videosunda göstərmişdim, amma yadımda çıxmışdı ki, sizə mən deyim ki, o bizim əkdiyimiz bu soğanlar ki var, bu soğanlar, bunlar yay soğanıdır. Bu əkmişik artıq çıxıblar, bunlar yay soğanı, yəni baton soğandır. Qış soğanını mümkün deyil hələ əkmək. Bunlar yay soğanıdır ki, biz əkmişik. Mən keçən dəfə video çəkərkən sizə göstərməmişdim, göstərə bilməmişdim. Yadımdan çıxmışdı, göstərməmişdim. Deməmişdim ki, bu yay soğanıdır. İndi bunu yaxşı-yaxşı qarışdırandan sonra biz bunu bu cür götürürük ovcumuza və bu cür səpirik. Bu cür səpəndən sonra üstünə 3 hissə peyin, biz 1 hissə qum qarışdıraraq üstünə hardasa 1 santimetr qalınlıqda veririk. Ondan sonra onu yüngülcə tapdalayırıq və onu ondan sonra suvarırıq. Sağ olun, gələn görüşlərə dək.